Əldasız, bugündən etibarən artıq Azərbaycanda vaksinasiya prosesinin birinci mərhələsi başlandı və ilkin mərhələdə səhiyyə işçiləri cəlb olunacaq peyvəntləmə prosesinə. Hazırda Səbayı rayonunda yerləşən bir saylı şəhər poliklinikasındayıq və burada da vaksinasiya prosesi ilə tanış olmağa gəlmişik və qeyd edim ki, ilk olaraq bu poliklinikada baş həkimin Kübra Cabbarovanın özü elə vaksin olundu. Hazırda onunla birlikdəyik və özü vaksinasiya prosesi və eyni zamanda özünü necə hiss etdiyi haqqında bizə məlumat verəcək. Kübra xanım, bir daha salam. Salam. İstəyərdim ki, ilk olaraq vaksinasiya prosesindən danışaq. Daha sonra isə digər mətləblərə toxunaraq. Vaksinasiya prosesi o istiqamətdə olacaq ki, ilk olaraq səhiyyə işçiləri, ondan sonra 65 yaşdan yuxarı ərazimizdə yaşayan əhali dəvət olunaraq poliklinikada müayinə olunacaq və vaksinasiya olunacaq. Əlbəttə ki, immunoprofilaktika bu dövlət səviyyəsində olan bir işdir. Dövlətin özü məcburi vaksinasiya sayılır. Çünki hər hansı bir infeksiya ilə mübarizədə vaksinasiyanın aparılmağı çox böyük əhəmiyyəti var. Və onunla biz infeksiya deyilən bir düşmənlə mübarizəni nöqtə qoyuruq və necür əhalimiz, vətənimiz, torpağımız, düşmənlərimiz üzərində qələbə çaldı. Biz də inşallah səhiyyə işçiləri koronavirus kimi düşmənin üzərində zəfər çalacağıq. Vaksinasiyadan sonra mən inanıram bir infeksionist kimi xəstəliyin kökünü kəsməyə imkan olacaq. Kübra xanım, yoxlama prosesi var vaksinasiya olmamışdan öncə. Həmin prosesdə nələr yoxlanılır? İlk olaraq mütləq təzyiq yoxlanılmalı, temperaturu yoxlanmalı, anamnez toplanmalıdır. Hər bir kəsdən onun deməli xroniki xəstəlikləri varmı, hansı allergik reaksiyaları varmı, bunlar hamısı yoxlanılmalı, həkimin müayinəsindən keçməli, ondan sonra deməli vaksinasiya otağına vaksin vurulmaq üçün pasiyent göndərilir. Bəs siz özünüzü necə hiss edirsiniz? Mən vaksinadan sonra özümü hələlik yaxşı hiss edirəm. Heç bir reaksiya, çünki allergik deyiləm, çox sağlamam və yəqin ki, bunun da əhəmiyyəti. Xroniki xəstəliklərim yoxdur. Yaxşı görsəniz. Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun, Kübra xanım. Sağ olun. Sağ olun. Bundan sonra da uğurlar. Çox sağ olun. Və qeyd edim ki, hazırda Səbayı rayonunda yerləşən bir saylı şəhər poliklinikasındayıq və baş həkimin özü də Kübra Cabbarova vaksin olundu. Növbəti buraxılışlarda daha ətraflı sizə bu haqda məlumat verəcəyik.